Gönül kimsesiz değil. Sen onun elədiklerinin 5 katını sənə eləyərəm. Əmir, sakitləş, nə olar? Necə sakitləşeyim? 100% burada Elmanın əli var. Kamran, mən sənə inanmaqdansa ölməyi seçərəm. Əl çək, mənim uşağımın adını analığından ləkələmə. Uzaq dur. Sizdən bir ata kimi qarışmağınızı xahiş edirəm. Nazimimi mən onu dünyaya gətirmişəm, o mənim balamdır. Atan da sən oldun axı. Ata Ocağı 18 Mart saat 22'de Xəzərdə.